Bağışlayan ve mehriban Allah'ın adıyla. Sima Film təqdim edir. Əli Nəsiri, Jalə Ülüf, Əli Dehqordi, İsmail Şənqulə, Əbdurrıza Fəyyazi, Cəmşid Gərgin, Rəhim Novruzi, Rıza Səidi, Mehdi Fəqih, Siyamək Ətləsi, Şeyx Bəhai serialında. Rollarda Xosrov Dəstgir, Fəxrəddin Siddiq Şərif, Məhəmməd Rıza Həqqu, Mahmud Bənövşəxa, Qurban Nəcəfi, Fərrux Neyməti, Mehdi Tarox, Əkbər Qədəmi, Əkbər Varis, Hadi Qəmişi, Məhəmməd Əli Sarıban, Höccətullah Nəcəfpur və başqaları. Rejissor assistentləri: Rıza Kəşabərzi, Lalə Mustafi. Geyim üzrə rəssam: Hüseyn Mirkiyani. Qrim rəssamları: Əziz Ruhi, Şəhnam Əsədi. Kompüter qrafikası: Behnam Xaksar. کی بود در راه عشق آسودگی سر به سر در دست و خون آلودگی تا نسازی بر خدا سایش فیلم این دیرکتر محمود محمد تایمه Senari müəllifi Höccət Qasımzadə Əsil. Bəstəkar Məcid İntizami. Baş operator Şapur Purəmin. Rejissor Şəhram Əsədi. Artıq 3 gündür ki, o bu yarası ilə hələ də yaşayır. Demişdiniz ki, həkim çağırmaq lazım deyil. Bəli. Onun müalicəsi ilə özüm məşğul olmaq istəyirəm. Zənnimcə, hər halda bu yaralını sağaldacaq qədər onun həkimlikdən başı çıxır. Məni abır heysiyyət məsələsi narahat edir, cənab vali. Əgər işlər düz getməsə, həm öz adımı, həm də ata-babamın adını biabır eləmiş olacam. Sən öz adının, öz ailənin adının biabır olmasından qorxursan, yoxsa pullarını geri ala bilməyəcəyindən narahatsan? Yeni bir həngamə yaranmalıdır. İnşallah Allahın köməyi ilə bunun üçün bütün şərait yaranacaq, Osmanlılarla müharibə başlanacaq, eyni vaxtda özlərini dindar göstərən bütün düşmənlərimiz məhv ediləcək. Cihad edəcəyik. Çünki həm sənin, həm də bütün dostların üçün ən doğru yol budur. Dərvişimizin bizdən istədiyi yol budur.
Biz hələ bu yolun əvvəlindəyik, cənab vali. Bu sözləri sizdən eşitmək məni çox sevindirdi. Dərvişimizi nə vaxt gedib ziyarət edə biləcəyik, hə? Bizim qələndərimiz indi şəhərdədir. Həm şəhərdədir, həm də şəhərdə deyil. Maraqlanarsan, tezliklə onu görəcəksən. Dərviş Xosrov yenə də öz dərviş simasında qayıdıb? Dərviş Xosrov vədə verdiyi kimi yenidən insan simasında bizim aramıza qayıdıb. Onunla görüşmək tezliklə sənə qismət olacaq. Tacir Bağır bəyin atası Mirzə Rəfinin köhnə dostlarından olub. Şah Abbasla birlikdə döyüşlərdə iştirak edib. Bağır bəyin özünün isə indiyə kimi bir çox hadisələrdə əli olub. Eynilə bu son hadisə kimi. Doğrudur. Bəs məqsədləri nədir? Mirzə Rəfi elə bir şəraitin yaranmasını istəyir ki, buna görə həm siz, həm də bütün İslam alimləri Osmanlılara qarşı cihad fətvası verəsiz. Osmanlılara qarşı cihad fətvası? Mirzə Rəfi nə vaxtdan şəriət və siyasət işlərinə qarışmağa başlayıb? Əslində, onun ən böyük arzusu baş vəzir olmaqdır. Ancaq bunu heç kimin yanında dilə gətirə bilmir. Bəs bunun Osmanlılara qarşı cihad eləməklə nə əlaqəsi var? Onun bu istəyi xarici qüvvələrin də bizi Osmanlılarla müharibəyə təhrik etməsi ilə üst-üstə düşür. Novruz bayramı bəhanəsi ilə şahın qəbuluna gələn xarici ölkə nümayəndələri də şahı müharibəyə təhrik etməyə çalışıblar. Şübhəsiz belə bir şəraitdə Osmanlılarla müharibə eləməyiniz bizim ölkəmizin xeyrinə deyil. Qarət olunmuş karvan haqqında yeni bir xəbərim var, yoxsa yox? Karvanın yükü ipək olub. Karvanın bələdçisi isə Səid adında Bağdadlı bir nəfər olub ki, bir neçə il bundan qaba oğurluq elədiyinə görə dörd barmağını kəsiblər. Harda kəsiblər? Osmanlıların ölkəsində. Osmanlıların ölkəsində barmaqları kəsmirlər. Bir dəfəlik olaraq baş kəsirlər. Başqa bir xəbərim də budur ki, sabah günortadan sonra Allahverdi xan körpüsünə görə hansısa bir təxribatın törədilməsi nəzərə alınıb. Nələr baş verəcək? Ətraflı məlumatım yoxdur, amma məncə su məsələsidir. Əgər məsləhətsə, adamlarımızı orada yerləşdirərik. Yox, məsləhət görmürəm. Sənin adamların orada olsa deyəcəklər ki, təxribatı onlar törədiblər. Vəziyyət çox həssas və təhlükəlidir. Olduqca ehtiyatlı olmalıyıq.
Heç kimin içeri girməyə icazəsi yoxdur. Sizi bıraxa bilmərəm. Siz cənab-ı hayyə desəz, mənim içeri girməyəmə icazə verər. Dedim axı, sizi bıraxa bilmərəm. Heç kimi içeri bıraxa bilmərəm. İcazə verə bilmərəm. Onu bıraxın gəlsin. Cənab şeyh. Bağışlayın, əlim yanından sonra əl-ələ görüşərik. Cənab Əlirza Abbasi, nə baş verib ki, məni görmək üçün düz bu təcridxanaya kimi durub gəlmişsiniz? Şahın yanındaydım, dedi ki, siz buradasınız. Bir neçə ay idi ki, sizi görmürdüm. Ona görə də təcili özümü sizə çatdırdım. Sizi görmək istəyirdim. Sizin üçün çox darıxmışdım. Elə mən də. Şeyx həzrətlərinə mənim iki təbrik borcum var. Şeyxülislam seçilməyiniz və Novruz bayramı münasibəti ilə. Sizin də Novruz bayramınız mübarək olsun. Dünya vəzifəsinin mənim üçün elə də dəyəri yoxdur ki, ona görə məni təbrik eləyəsiniz. Sizi gördüyümə görə çox şad oldum. Həqiqətən də bu vəzifəyə sizdən layiqlisi yox idi. İmam Rıza əleyhissalamın ziyarətgahındakı işləriniz qurtardı? İşimi görüb qurtarmışam. Ən gözəl xəttatlıq və naxış nümunələrimlə oranı bəzəmişəm. İnşallah Allah qəbul eləyər. Əlbəttə ki, Allah qəbul eləyəcək inşallah. Həqiqətən də imamın ziyarətgahının işlərini sizdən daha layiqli və bacarıqlı bir sənətkar görə bilməzdi. Mənə xəcalət verirsiniz, şeyx. Ən azı bu şəhərdə məndən daha layiqli bir nəfər var. Kaş ki, Allah Teala sizin bu gözəl əxlaqınızdan bir balaca da ona veriydi. Eyni səviyyədə böyük sənətkar olduğunuz kimi, eyni səviyyədə də gözəl əxlaq sahibi də olardınız. Nəyə görə mənə paxıllıq, düşmənçilik elədiyini bilmirəm. Amma hara getsəm, kiminlə danışsam, Mirimadın mənə qarşı olan düşmənçiliyinə dair sözlər eşidirəm, şeyx. İnşallah bu düşmənçilik mehribançılığa çevrilər. Ola bilsin ki, yaxşı işi və qazancı olmadığına görə belə eləyir. Yaxşı işi və qazancı yoxdur. İsfahanın yarısı onun şagirdidir. Saysız hesabsız insanlara sənətkarlıq öyrədir. Onlara dərs keçir, əvəzində artıqlaması ilə pul alır. Sizin hər ikinizin bir-biriniz haqqında çox maraqlı düşüncələriniz var. O mənə paxıllıq eləsə də, mən heç kimə paxıllıq eləmirəm. Amma o belə davam eləsə, öz lüzumsuz hərəkətləri və sözləri ilə şahı qəzəbləndirəcək, həyatını təhlükəyə atacaq. İnşallah, heç bir təhlükə yaranmaz. Əgər o indi Hindistana getsəydi, Hindistan padşahı onu qarşılamaq üçün şəxsən şəhər darvazasına kimi gələrdi. Çox dəyərli bir insan və sənətkardı. Əlbəttə ki, sizdən sonra ikinci yerdə odur. Məyər mən özümü birinci yerdə hiss eləyirəm, cənab Bəhayi. Allaha şükür olsun ki, bu dünyada hər kəsin özünə görə bir yeri var. İmam Rıza əleyhissalamın məzarının yanında mənə tikəcəyin qəbir nə vəziyyətdədir?
Ədəbsizliyi olmasın, sadəcə bunu deyə bilərəm ki, qəbrinizdə çatışmayan yalnız sizin özünüzsüz. Ədəbsizlik olmasın niyə deyirsən? Müəyyən olunmuş vaxta qədər yaşamaq lazımdır. Allahın dünyadakı nemətlərindən bəhrələnmək lazımdır. Və nəhayət, həmin vaxt gəlib çatanda mütləq getməliyik. Yaxşı, de görək, qəbrim necə alınıb? Çox yaxşı alınıb. Daşları və üzərindəki yazıları çox gözəl görünür. Deyirəm, onda nə qədər ki köhnəlməyib, öz qəbrimə gedim. Sizdən irav, ancaq elə bir qəbir düzətmişəm ki, bundan sonra əsrlər boyu elə indi göründüyü kimi qalacaq. Ölüm haqqında necə də belə rahat danışırsınız? Sadəcə, görüləsi bir neçə işim qalıb. Ondan sonra artıq hazıram. Allah Taala sizə uzun ömür qismət eləsin. Allah Taala səni də hər zaman xalqımız və dövlətimiz üçün qorusun və hifz eləsin. Son vaxtlar bütün dünya məni Osmanlılarla müharibə eləməyə, sövq eləməyə çalışır. Yanıma gələnlərin hamısı müharibə eləməli olduğumu deyirlər. Son qarət hadisəsi də bunun üçün bir əsas sayılır. Çox güman ki, bu hadisədə gizli bir həqiqət var. Siz bu ölkənin xeyrinə olanları məndən də yaxşı bilirsiniz. Amma əgər işdir, müharibə başlasa, bunun ən böyük ziyanı ölkəmizin ticarətinin inkişafına dəyəcək.
Elə buna görə bu işə şübhəylə yanaşıram. Hər halda müharibə ilə siyasət həmişə bir-biri ilə əlaqəli olublar. Ona görə də həmişə çalışıb, mümkün qədər müharibələrdən çəkinmək lazımdır. Müharibə ilə əldə eləmək istədiyimizi isə siyasi mübarizə ilə əldə eləmək olar. Sizin bu sözünüzü həmişə yadda saxlayacağım. Hərdən bu kimi sözlərinizi mənə xatırladın ki, öz hisslərimin təsirinə düşməyim. Yaralı qarətçinin vəziyyəti necədir? Dil açıb danışdı? O yəqin ki, 2 gündən sonra ayılacaq. Amma belə düşünürəm ki, onun bizə heç bir xeyri olmayacaq. Eşitmişəm, onu görmək istəyən adamların sayı çoxdur. Yəqin ki, onlar itkin düşmüş, yaxınlarını, qohumlarını axtarmağa gələn şəxslərdirlər. Axı, nəyə görə hər yerdə şayə yayılıb ki, Osmanlılar o karvana hücum eləyib? Tacirlər iddia ediblər ki, qarətçilər Osmanlıların dilində danışırmışlar. Bəs mənim yanımda niyə bunu demədilər? Bütün tacirlər adətən belə olurlar. Bir yerdə bir cür danışırlar. Ayrı yerdə isə cəmaat arasında tamam başqa bir söz deyirlər. Onlar həqiqəti deyil, sadəcə öz maraqlarına uyğun olan sözləri danışırlar. Öz müxaliflərinizlə nə edirsiniz? Onlara dua edirəm. Onlar mənim qeybətimi elədikcə, mənim savablarımı artırmış olurlar. Təzə xəbər eşitmişəm. Eşitmişəm ki, İmam Rıza əleyhissalamın məzarı yanında özünüz üçün tikdirdiyiniz məqbərə çox gözəl alınıb. Mən onun içinə girəndən sonra yəqin ki, o daha gözəl alınacaq. Hələ ki, halva iyi gəlmir, Həzrəti Bəhayi. Ölümünüzü qarşılamağa gedirsiniz. Ölüm hər an insanı yaxalaya bilər. Onun vaxtını heç kim bilmir. Çox yaxşı eləyib, məqbərənin düzəldilməsini Əli Rıza Abbasiyə tapşırmısınız. Nadir və yeganə sənətkardır. Nadir sənətkardır, amma yeganə sənətkar deyil. Mir İmad Həsəni sənətkarlıq sahəsində heç də ondan geridə qalmır. Mir İmad Həsəni. Əli Rıza Abbasi mülayim və gözəl əxlaq olan bir insandı. Mir İmad Həsəni isə biraz təkəbbürlü və paxıl bir insandı, amma sənətkarlıqda eynidirlər. Onun adını bir də çəkmə ki, əhvalım körlanmasın. Şahnaməni öz xətti ilə yazmağı qarşılığında o qəzvinli qocaya göndərdiyim 70 tümən pulu mənə geri qaytardı. Yəqin eşitmisiniz? Bir neçə aydan sonra mənə bir neçə vərəq göndərmişdi. Demək istəyirdi, yəni işləyirəm. Yazdıqlarını özünə geri qaytardım. İşi gecikdirdiyi üçün ondan narazı olduğumu bildirdim. Dedim ki, lazım deyil, davam eləməsin. O da yazdıqlarını qayçı ilə 70 hissəyə bölüb, hər birini bir tümənə satıb, yığdığı 70 tüməni də mənə geri qaytarıb. Axı, bu Şah Abbasın təhqir olunması deməkdir. Xeyr, bu belə deyil. Sənətkarlar adətən kövrək insanlar olurlar. Onlar öz işlərində özlərini bir şah hesab edirlər. Hər hansı bir şahın, vəzirin tabeliyində olmağı onlara ağır gəlir. Əlbəttə ki, onlar sizə hörmət eləməlidirlər. Məyər bu Əli Rıza Abbasi ondan əksidi? Şirin dili, gözəl əxlaqı, misilsiz sənətkarlığı var. Onların arasında rəqabət var. Şah Əli Rıza Abbasiyə daha çox dəyər verir. Bu isə Mir İmadın paxıllığına səbəb olur. Siz ona da bir neçə iş tapşırın. Qoy o da öz sənətkarlığını göstərsin, sakitləşsin. Şahnaməni yazmağı ona həval eləmişdim, elə bu kifayətdir. Çaldıran döyüşündən sonra əlbəttə ki, siz məndən daha yaxşı bilirsiniz. Sultan Səlim Təbrizi alandan sonra Təbrizdən nələrə apardı? Qarət eləyəndən sonra bütün şəhəri xarabalığa çevirdi. Siz də bunu bilirsiniz ki, Sultan Səlim özünə var dövlət yığmaq məqsədilə şəhərə hücum eləməmişdi. Əgər onun məqsədi qarət olsaydı, bunu gedib istənilən bir yerdə eləyə bilərdi.
Sultan Selim İran'a ve İran'ın senet ve ince senetine aşık olmuştu. Hatta Fars dilinde şiir de dirdi. Tebriz'i fethedildikten sonra bizim yüzlerle mimarlarımızı, zergerlerimizi, tokucularımızı ve muhtelif sahalar üzere saysız hesapsız senetkarlarımızı yığıp aparıp Kustantiniye'yi köçürttü. Öz ülkesinde, sarayında bizim senetkarlarımızdan istifade etmeye başladı. Bilirsiniz neye göre? Bunu siz deseniz yaxşı olar. Çünkü senet ve ince seneti olmayan bir ülke, ölü bir ülke sayılır. Ve Sultan Selim bunu başa düşmüştü. Her bir ülkenin yaşaması, hemin ülkenin senetkarlarının yaşayıp yaratmasından asıldı. Elə buna göre de indi bizim ülkemiz senetkarlar ülkesidir. Elbette ki belədir. Elə buna göre de Səfəvilər dövləti ölkədə sənət ve sənətkarlığa dəyər verdiyinə göre həmişə yaşayacak. Biz sənətkarların qədrini bilirik. Onlar da bizim qədrimizi bilsə yaxşı olar. Bir imadın dili biraz acıdır. Danışığında, hərəkətlərində təkəbbürlük var. Amma onun barmaqlarında, əllərində, ürəyində, düşüncələrində böyük sənət əsərləri var. Eğer o indi Hindistan'da olsaydı, Nurettin Mehmet Cihangir, Hindistan'ın padişahı, ona öz çekisi boyda kızıl verirdi. Hakikaten verirdi? Buna hiçbir şüphem yoktu. Yaxşı Hazreti Behai. Sizin xətrinizə hələlik onu öldürmək fikrindən daşınıram. Halbuki bu barədə qəti qərara gəlmişdim. Amma ona başa salın ki, ədəb qaydalarına riayət eləsin. Öz dilinə hakim olsun. Əla həzrət onunla mehriban olsa, o da mehriban olacaq. Əgər sizin məndən inciməyinizdən qorxmasaydım, onu çoxdan tikə-tikə eləmiş olardılar. Bunu mən eləməsəydim də, fədailərim eləmiş olardı. Hörmətinizə görə həmişə minnətdaram. Kaş ki, Mirimad sizin qədrinizi bilsin. Valilər tərəfindən kəsilmiş başların şahlara hədiyə kimi göndərilməsinin uzun bir tarixi var. Bu işi görən insanlar elə hərəkət eləyirlər ki, sanki bütün insanları onların özləri yaradıblar. Ona görə də canlarını ala bilərlər. İnsanlara gözdağı vermək üçün onların qəddarcasına gözlərinin çıxarılması da Səfəvi dövlətində xoşa gəlməz, bir ənənəyə çevrilib. Elə bu ənənəyə görə bir gün bu dövlət yıxılacaq. Bunlar da ona görədir ki, şahlar və hökümdarlar elə düşünürlər ki, onların ömrü Nuh peyğəmbərin ömrü qədərdir.
bu şahın neyniyəcəyini heç vaxt başa düşmək mümkün olmuş. Öz oğlu Səfi Mirzəyə də rəhm eləmədi. Nə deyə bilərəm? Əgər mənim şahla münasibətim varsa, onu yola verirəmsə, bu demək deyil ki, mən onu təsdiqləyirəm. Siz ki, bunu daha yaxşı bilirsiniz. Atamın siyasəti də belə idi. Bilirəm. Şahın yanında həmişə heç olmasa bir alim olmalı və nəyin bahasına olursa olsun, bəzi fitnə fəsadın qarşısını almağa çalışmalıdır. Şeyx, qonşu rəhim gəlib, deyir ki, şəhər çayının ətrafında suya görə cəmaat arasında ölümcül bir dava düşüb. Suya görə? Deyir ki, yuxarı məhəllə ilə aşağı məhəllənin sakinləri yığışıb, Zayəndərud çayının qırağında dava eləməyə başlayıblar. Hamısı deyirlər ki, çayın suyundan daha çox biz istifadə eləməliyik. Hardadır? Burada, həyətdədir. Ayrılın! Birbirinizden ayrılın! Tez olun ayrılın! Artık kifayetti! Şeyhülislam geldi! Hiç utanmırsınız? Birbirinizi vurup öldürmeyle çayın suyunun aranızda bölünmesi müşkülünü halleleme istiyorsanız? Bunların bize elediği haksızlıktan boğaza yığılmışıq. Artık kifayetti. Bizim əkinlərimiz hər il susuzluqdan quruyur. Ancaq Lincan ilə Əlincan da hər il su bolluğu yaşanır. Bu necə olur axı? Lincan ilə Əlincan cəmaatı öz haqlarından istifadə edir. Sadəcə ehtiyacımız olduğu qədər öz su payımızdan istifadə edirik. Və salam. Suyun qalan hissəsi isə artıqlaması ilə həmişə axıb sizə gəlir. Qışın soyuğunda suyun çox hissəsinin bizə gəlməyinin nə mənası var? Bizə indi su lazımdır. Onların bizə elədiyi zülm öz həddini aşıb, cənab Şeyxülislam. Allahın çayının suyunu kəsirlər. İmkan vermirlər aşağı su gəlsin. Bütün əkinlərimiz susuzluqdan quruyub yanıb. Məgər bunun əlacı davadalaşdı? Oturup fikirləşib bir çare tapmaq lazımdır. Hansı çareden danışırsan, Cənab Bəhayi? Zayəndərud çayının suyunun həcmi illi yağıntılara görə müəyyənləşir. Az yağanda az olur, çox yağanda da çox olur. Su yuxarıdan gəldiyinə görə Lincan ilə Əlincan dəmşə su bolluq olur. Ancaq Marvinləcəkdə yağış yağmayanda quraqlıq, yağış yağanda isə sel və daşqır olur. Hər müşkülün bir çıxış yolu da var. Boğaza yığılmışıq. Nə qədər zülmə dözmək olar. Gedib bunların bütün əkinlərini yandırsaq, onda bu məsələ həll oluna bilər. Əgər onlar sizdən güclü olsalar, gəlib sizin əkinlərinizi yandırsalar, bəs onda necə? Onda biz onların bütün torpaqlarını cəhənnəmə çeviririk. Onlar da o cəhənnəmdə yanarlar. Sakitləşin, sakitləşin, səbirli olun, dava eləməyin. Sakitləşin, sakitləşin, səbirli olun. Özünüzü ələ alın. Axı siz müsəlmansınız. Səbirli olun. Bunun da bir çarəsi tapılacaq. Ax
axı nə vaxta kimi səbr eləməliyik? Görün neçə illərdir ki, siz bu vəziyyətlə razılaşıb yaşayırsınız. İndi mənə bir neçə gün möhlət verə bilməzsiniz. Bu məsələnin həlli üçün bir çarə tapacağım. Elə indidən fərz eləyin ki, bu məsələ artıq həll olunub. Qayıdın gedin evlərinizə. Bir-birinizlə davadalaş eləməyin. İnşallah tezliklə çayın suyunun bölünməsinin cədvəlini hazırlayacağım. Artıq gedin. Gedin öz evlərinizə. Gedin. Dağılışın. Gedin.
Siz kimsiz? Narahat olma. Tanış adamdı. Menlendi. Hiç kimin buraya girmeye icazesi yoktu. Özümü açıp sana göstersem korkudan yüreğin gelir. Yüzünü açsan da açmasan da bayra çıkmalısan. Eğer senin için bire bir hediye versem de. Benim ailem, uşaqlarım var. Eğer kimse senin aile üzvlerini öldürme istiyor. Burada ne işiniz var? Pulunu alacaksan, gözünü yumacaksan ve salam. Kimsen? De görüm kimsen? Cenab, onu öldürdünüz. Sakin ol. Kılıncını ver bana. Qulaq aç gör nə deyirəm. Hadisə belə baş verib. Qarətçi özünə gəlir, dostun yatdığına görə onun xəncərini üstündən götürüb onu öldürür. Sən də onun səsini eşidib gəlirsən. Sənə də hücum elədiyi üçün sən də qılın çəkib onunla döyüşüb onu öldürürsən. Axı! Dostun öldürülmüşdü. Sən də buna qəzəblənmişdin. Buna görə də möhkəm bir zərbə ilə onu öldürdün. Axı, qarətçini öldürməyə planlaşdırmışdıq. Gözətçini yox. Başı bədənin ağırlıq eləyirdi. Özün ki, bunu gördün. Al. Amma demişdiniz ki, bundan artıq verəcəm. Polonun qalanını da verəcəm. Əgər sənə tapşırdıqlarımı yerinə yetirsən, bundan 10 qat artıq sənə pul verəcəm. Yerinə yetirəcəm. Mən gedəndən sonra hay-küy salıb, cəmaata xəbər verərsən. Film 2013-cü ildə Salam studiyasında dublyaj olunmuşdu. Dublyajın rejissoru Natiq Şəkərəliyev, tərcümə edən Teyyub Rüstəmov, şeirlərin tərcüməsi Teymur Quliyev, inzibatçı Vaqif Aslanov, istehsalat müdiri Pərnisə Balamirzəqızı, baş prodüser Emin Abbasov. Filmi dublyaj etdilər. Kazım Abdullayev, Gülnarə Zülalova, Qədir Mirzə, Rövşən Məmmədli, Vaqif Aslanov, Vüsal Xalıqoğlu. Texniki dəstək Butafilm Kino Şirkəti. Bəhri imtihan ey dur, gər tələb kuni can ra, amçinan.
ve peşimanim.